insanlar qanunsuz məhkəmə qərarı olmadan illərlə həbsxanalarda saxlanılır. Yaraşarmı inkişaf etmiş ölkə? Mən Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevə müraciət edirəm. Cənab Prezident, məni bir qrup məmur, cinayətkar bandası zor gücünə öz doğma vətənində 5 il əsir saxlayıblar. Məhkəmənin qərarı sanksiyası olmadan. Bu kimlərdir? Bunlar Ədliyyə Nazirliyinin pərdəsi altında gizlənən pensiyar xidmətin 14 sayılı cəzasəkmə müəssisəsinin sabiq rəisi Əlşad Həsənov, onun zambaleti supermaşinik Natiq Hacıyev və Ələddin Hacıyevdir. Bunlar Qaradağ rayon polis idarəsinin sabiq müstəntiqi Arif Zahirovla cinayət əlaqəsinə girib, məni zor gücünə qanunsuz məhkəmənin hökmü qərarı olmadan əsir sallayıblar 5 il. Bunlara kim bu hüquqları verib? Mən dəfələrlə Azərbaycan Ali Məhkəməsinə müraciət etmişəm, Baş Prokurorluğa müraciət etmişəm, Korrupsiya Şöbəsinə müraciət etmişəm, Ombudsman Aparatına müraciət etmişəm, MTN-ə müraciət etmişəm. Orada elə mənlə rəftar edirlər ki, az qala üzümə tüpürüb məni iti qovub çölə atsınlar. Bir xal düşməni kimi adamla rəftar edirlər. Heç qəbul eləmirlər. Hansı ki, o Ombudsman Aparatının bir nömrə vəzifəsi insan hüquqlarını müdafiə etməkdir. Bilmirəm, bunlar insan hüquqlarını müdafiə etməklə məşğul, yoxsa heyvan hüquqlarını müdafiə etməklə məşğuldurlar bunlar. Ombudsman aparatı Elmir Sürəyman çıxıb Milli Məclisə dövlət başçısına, xalqa hesabat verir. Ki bizdə belə Eyyub Salmanov kimi əsir saxlanan heç kim yoxdur. Necə yoxdur? Mən dəfələrlə getmişəm, dəfələrlə hər gün, hər ay Elmir Sürəyman qəbuluna düşə bilməmişəm. Qəbul olsan da məni götürür sənədlərimi, məni təhqir, üzümə tüpürür az qalıb Allahın adı, Quran haqqı. Məni şeylər, əki, sən Allah şükür ki, sən orada sağ salama qutarmısan, get nəzir dinləyəz fayda, çıx get işinlə məşğul ol. Bu bizim səlahiyyətimizdə deyil. Mənə bunu cavab verir Ombudsman aparatında, aparat rəhbəri orada vardı. Familiyası da yanına çıxdı, sonradan onu dələduzun üstündə həbs olunub eşitmişəm. Mən dəfələrlə 14 saat cəzəcək məmrizəsinin rəisinə, ki, cənab rəis, cənab polkovnik Ərşad Həsənov, mənim şikayətimi göndərir cənab prezidentə, baş prokurora, Ədliyyə Nazir Fikrət Məmmədova ki, məni burada niyə saxlayıcı türmədə qanunsuz məhkəmənin hökmü qərarı olmadan sanksiyası? Dustaqların sizi məni niyə saxlayırsınız? Sizə kim bu ixtiyarı verib? Və onlar mənə nə deyir? Onlar mənə belə gülüb deyirlər. Güya sənin prezidentinin bu, bizim işimizdən xəbəri yoxdur. Gör bu o dərəcə qudurublar. Mənə deyir, sənin prezidentin bunlarda xəbəri yoxdur, hər şeyi yaxşı bilir. Get kimə nə deyirsə deyinə, onsuz da baxmayacaq. Bizim də adamımız var, Ədliyyə Nazirində baş prokurorlar, daydarlıq edirlər bizə, kırışanlıq edirlər bizə. Mənim iki oğlum ikisi də döyüş bölgəsində, cəbhədə düşmən gülləsi üz-üzə can qoyublar vətən üçün. Onlar orada xidmət etdiyi vaxtda mənim başıma bu itin oyunu açılır bu sizlər. Mən dəfələrlə bütün adiyyəti orqana müraciət etmişəm, heç bir adiyyəti orqan mənə cavab vermir. Əksinə mənə şantaj olunur, gizli nömrələr mənə zəng olunur, SMS-ləri yazır gizli nömrələrdən, açıq nömrə ilə yox. Mən Ədliyyə Nazirliyindənəm, mənlə baş prokurorluqdanam, mən MTN-dənəm, mən nə bilim apellyasiya məhkəməsindənəm, mən nə bilim filan zibildənəm, mənə xoxuldur, mən qorxmamalıyam. Bu qorxmalı ki, bütün günü məşğuldurlar. Xahiş edirəm, mənim şikayətimi ictimailəşdirin. Bəlkə İlham Əliyev gedib çıxdı. Çünki İlham Əliyevdən başqa və Mehriban xanımdan başqa bütün Azərbaycan Respublikasının məmurları bilir. Və hamısı bunu hansı maddi maraqlara görə gizlədirlər mənim şikayətimi. Bəyəm mən nəyəm? Erməni terroristiyəm, ya mən nə bilim xalq düşməniyəm. Mən Azərbaycan vətəndaşıyam. Mən bu şərəfə görə mən qalmışam qapısalarda evsiz, eşiksiz. Küçələrdə qalmışam mən. İş tapa bilmirəm. Xəstə. Məni 5 il əsir saxlayıblar, 50% qanla gəlmişəm. Evdən bayra çıxan mənə qorxusurlar, mənə suiqəst edirlər, mənə qarşı killər tuturlar. Cənab prezident, bu s**lər Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin adam oğurluğu, bilə-bilə qanunsuz həbsə alma və ya həbsə saxlamaq, vəzifəsindən sui-istifadə etmək, vəzifə səlahiyyətlərini aşmaq, saxta sənədləri rəsmiləşdirmək, hakimlərin səlahiyyətlərini mənimsəmək maddələrlə dərhal qeyd-şərtsiz həbs olunmalıdır. Və mənə qarşı dəymiş maddi mənəvi ziyan hər birindən ayrılığı 200 min manat təzminat tələb edirəm. Ümumi məbləğ 1 milyon 200 min manat. Mənim bu haqqımdır bir zərər çəkmiş şəxs kimi.
Mən bunlardan təzminatımı tələb edirəm və bunların həbsini dərhal qeyd-şərtsiz, bunlar həbs olunmalıdır. Mən hara müraciət etməliyəm mən? Petrosyana müraciət etməliyəm, yoxsa Putinə müraciət etməliyəm? Orada müraciət edəndə deyirlər ki, hə, niyə sən özgə ölkə müraciət edib bizi biabır eləyirsən? Mən heç kimlə biabırsızlıq eləmirəm. Mən nə prezidentin namizədliyim var, nə yapçıyam, nə qovçuyam, nə axacıb, heç bir. Mən fəhlə babayam. Mənə quru çörək lazımdır, yeyim evladlarımı bir yerə çıxarım. Bir koma düzəldim özümə. Malizə olur, uzbasında mənə canım gedib, zarafat döyüb, 5 il mənim qanım gedib, bax, mənə qarşı dəfələr suiqəstlər hazırlayıblar. Mən mühakimə olunmamışam. Mənə özləri saxta sənəd yazıblar burada. Kimsə layihə verir ki, Qaradağ rayon sabiq müstəndiqi Arif Zahidov, maşinlik. Götürüb özü qudurvanlığa bax, rayon prokurorunun adından sanksiya yazır, sanksiya özü Arif Zahidov imzalayır və kompüterdən çıxarma möhür vurur sanksiyaya. Bu maşinlik müstəndiq. Keçdi 14 saat cəza çəkmə müəssisəsinin rəisi və onun Natiq Hacı və Ələddin Hacıdır. Bunlar nə edir? Bakı Apellyasiya Məhkəməsinin adından özləri götürüb, Bakı Apellyasiya Məhkəməsinin adından qərarı yazırlar. O qərarı özləri imza atırlar hakimlərin yerinə və kompüterdən çıxarma möhür vururlar. Onları sübut kimi, maddi sübut kimi saxlamışam məndədir, bəli. Daha sonra Qaradağ rayon məhkəməsi adından götürüb hökm yazır. Qaradağ rayon məhkəməsinin sabiq katibi, super maşinlik Samir Abdullayev. Özü hakimin yerinə imzalar, o da kompüterdən çıxarma möhür vurur hakimin yerinə. Məhkəmədən qanunlu sanksiyası, hökmü qərarı olmadan heç kəs təqsirləndirilən şəxs qismində sayıla və ya məhkum oluna bilməz.